Peace. Deyir, salam verin bir məclisə girəndə böyüdən kiçiyə nəsihət gərək. Ədəb əlşan yol tarif bizimdir. Nəsil və nəsilə nəzabət gərək. Adam olan özün tutmasın yekə. Yeriyib yerişindən çıxmasın şəkə. Aspara yiyəndə doya əl çəkə. Midam dikəsində qənaət gərək. Dünya dediyin bağıdır bağı. Axıb heç bir yana çıxmır ayağı. Cahıllıqdır, bəsdir qubalı tağı. Əmi, bundan sonra bizə ibadət gərək. Eşk olsun, salamlayıram Aköhnə Şamaxıllar. Amənim əzizlərim, göylər cəmatı. Tam səmmi bir fikir ifadə edəcəm. Azərbaycanın hər yerinə məclislərə gedirik. Valla, pulumuzu da artıqlaması ilə verirlər. Yeganə göylərdir. Yəni, mənim bildiyim, bir də bizi odur. Yəni, burada ifa eləyəndə o dinləyicidən elektrik alırıq. Mən o ustadlardan aldığım o enerjini sizdə mən, necə deyərlər o elektriki alıram və inşallah mən arzu edirəm ki, Əflat əmi, Azərbaycanın hər yerində belə bir publik olsun, sənətkara dəyər versin. Valla, mənə o şan şöhrət pul lazım deyil, amma mənim o sözümə, sənətimə dəyər verən olan yerdə mənim üçün dünyadır. Allah sizi var edəsin. Gəlin, özümüzü ürəkdən alqışlayaq. Ayşam atınlar. Allah İlmin bəyim, Balaşrəf bəyim toy mübarək edəsin. İlmin qardaşım. Ay İlmin, haradasan? Yəqin eşidirsən məni. Heç narahat olma, ürəyi buz kimi saxla, hər şey yaxşı olacaq. Gəl otur məclisdə, maşallah, yemək içmək hər şey boldu. Bu cür sənətkarlarımız buradadır. Ocağın axsaqqalı Barışa bəmi, səndən ürəkdən salamlayıram. Xoş gördük deyirəm, mübarəkdir. Həmşə bu ocağa xoş günlərə gələk. Allah o gül balalar ilə süzün adınızla ucalsın. Savadlı, təhsilli və Azərbaycanımızı həmşə ucalarda təmsilləsin. Allah qorusun. Deyir, kəndin hər neymətdən yenə var payı. Qayanın kəşotu, dağın qar payı. Uzanım yaxdığım çəmən çarpayı, nə yaxşı görüşdü, nə yaxşı yenə. Bu da yəhərliyib bindiyim bozdaş. Ağrıma, ürəyim tab gətir, tablaş. Ömrümün ləzzəti aköh nə damdaş. Nə yaxşı görüşdü, nə yaxşı yenə. Meyn edər yarpıza, umaca əmvər. Ağız otaran balaca əmvər. Nə yaxşı görüşdük, nə yaxşı yenə. Allah sizlər var edəsin. Maşallah, Balaşa əfəm, belə məclislərə düşəndə adamın özündə ürək açılır. Əflat əmi, o şadlı sarayları həqiqətən də bizi yorub. Belə məclislərə gələndə musiqidən zövq alırsan, o köhnə kişilərləri ağız deyəni qulaq eşidir. Yed üçün nuş olsun, maşallah. Elvinin çörəyi yeyləsi çörəkdir, zəhmətkeş oğuldur. Həmişə Elvinin ocağına xoş günlərə gələk. İnşallah Elvin mənə zəyin vursun ki, o günlər olsun, amin deyək. Balamın inşallah məktəbə getdisin, ali məktəbə qeyd edirik. Və toyun inşallah böyük toyuna gələk inşallah, amin deyək. Və köhnə dədəbə qaydasıyla peşronla başlayacaq inşallah. Ərzüyüm budur ay bala, həsən bağışlayın.
Yeah.